neyin ya ben bunu yukarıdan kesin bir mercinci kurup versinler. Neyin ya bu devletle biz neyin ya? Yani bu kadar da adaletsizliği olmaz. Bu kadar da ne bileyim şerefsizliği olmaz. İkinci Qarabağ müharibəsinin qazisi Novruzov Novruz döyüş zamanı yanında minomyot mərbisi düşməsi nəticəsində sağ ayağını itirib, eləcə də sağ əli sıradan çıxıb, qazimizin bu vəziyyətinə baxmayaraq ona ən yüngül əlillik dərəcəsi olan 3-cü qrup əlillik dərəcəsi təyin ediblər. Ətraflı qazimizin özündən eşidək. Novruzov Novruz Malikovlu, 3-cü Qarabağ müharibəsinin qazisiyəm. Və müharibədə minomet patlayış nəticəsində sağ ayağım amputasiya olunub. Demək olar ki, bizdən 4 nömrə aşağıdır. Sıfır nömrə protez qoyulacaq, qoyulmayacaq. Sağ əlim demək olar ki, işləmi hissiyyatım yoxdur. Sağ ayağımda hissiyyat yoxdur. Sağ qulağımın pərdəsi deşilib. Sağ gözümdə qəlpə girib çıxıb və burada qeyd olunub ki, buyunuz var, kişədə bulanıqı var və zəifləmə var. Bunun hamısı çıxatda qeyd olunub, mənə şəhərdən mi verir, hamısı oldu qeyd olunub və Vedikin verdiyi qərar Markin'in 3-cü qrup əlilikdir. Başa düşmürəm, biz gedib buluşuruq, döyüşürük, öz torpağımız üçün gətirib, burada da bizə isimli qrup. Bizə verdiklər dəyər budur, qiymət budur, sonra deyirlər ki, qazlara hörmət var, qazlara hər yerdə hörmət var. Mən indi heç məhz bir orqan tərəfindən hörmət görmədim qazlara qarşı. Mən özüm rayonda, yaşayışıyım rayonda da, amma hal-hazırda Sumqayıtdə qalıram. Ki, mən müalicələrim davam etdirilən Sumqayıtdə kirayə qalıram mən. Bütün müalicə xəstələrimi özüm qarşılayıram. Və... Yəni, mənim bir də pisməsi 2 nəfər çimizdir, 2 nəfər geyindirir. Yəni, onlar da deyirlər ki, sən ən razı 2 nəfər qulluğunda olmalı, sən 1-ci qrup. Və heç mən 1-ci qrup olar da istəmirəm. Mən öz qrupam 2-ci qrupdur, mən 2-ci qrupam versinlər. Ayağım diri qəlpədir bu ayağım. Sağ ayağım diri qəlpədir, 100-dən çox qəlpə var, inşallah onun şəkillərində göstərəcəm sizə. Sağ əlim göstərə bilərəm, məsələn, bu diri qəlpədir, bu inci qəlpədir, hissiyyat yoxdur məndə. İşlədə bilmirəm bu əlimi, yəni qələm tuta bilmirəm, budur bu dövlətin verdiyi dəyər. Yaxşı, mən istəmirəm bunlardan qrupa, gəlsinlər normalə bir iş versinlər, aya 1000 manat, aya 800-900 manatlı iş versinlər, mən gedim işləyim. Bundan da isim onu tuta bilmirəm, qələm tuta bilmirəm, özüm də alın təhsilliyəm, 4 yıl universitet oxumuşam mən. Yəni, neyini mən bunu yuxarıdan kəsim, mənə 2-ci qrup versinlər, neyini ya bu dövlətlə biz neyini yəyək? Yəni, bu qədər də ədalətsizliyə olmaz, bu qədər də nə bilim, şərəfsizliyə olmaz. Bir tekin sədri deyirlər, baş sədri deyirlər, hamısı deyirlər, onlardır, onların əlini altına keçir, axıra sərə çalır. Nə bilim, Allah onların cəzasını versin. Yəni, bu qədər ədalətsizliyə olmaz.